Mövzunu studiyada davam etdiririk. Millət vəkili politoloq Hikmət Baboğlu qonağımızdır. Hikmət müəllim, xoş gəlmisiniz. Çox sağ olun. Hikmət müəllim, sizcə baş vermiş bu insidentin bu qədər şişirdilməsi, hətta millətlər arası məsələyə qədər gətirib çıxarılması indi Rusiyada kimin marağındadır? Heç şübhəsiz ki, Rusiyada böyük erməni lobisi var. İlk növbədə onun marağındadır, mən elə düşünürəm. Eyni zamanda digər başqa mərkəzlər də var ki, bütövlükdə Azərbaycanın əleyhinə, Çeçen xalqının əleyhinə, eyni zamanda hörmətli səfirimiz çox düzgün qeyd elədi ki, bütövlükdə Rusiyada sabitlik hiç pozmaq adına da bu hərəkətlər ola bilər. Mən düşünürəm ki, artıq bu hadisədən bir neçə gün keçibdir. Biz bu gün artıq onun nəticələrindən danışa bilərik və qətiyyətlə deyə bilərik ki, təxribatçı mərkəzləri qarşıya qoyduqları məqsədlərinə nail ola bilmədilər, çata bilmədilər. Çünki onlar Çeçen xalqı ilə Azərbaycan xalqı arasında münaqişə yarada bilmədilər qlobal miqyasda. Ancaq mən düşünürəm ki, bu hadisəni baş vermiş hadisə kimi təqdim etməklə bərabər başqa bir versiyanı da nəzərdən keçirmək lazımdır. Hadisə öz-özünə mi baş vermişdi, yoxsa əvvəlcədən planlaşdırılmışdır mı? Çünki biz bənzər hadisələrin şahidi olmuşuq 1988-ci ildən üzübəri gələn Ermənistan-Azərbaycan konfliktində müxtəlif formatlarda bənzər təxribat hadisələri törəldir. Lap elə Sumqayıt hadisəsini, lap elə Bakıdakı ermənilərin özlərinə qarşı törətdikləri o cinayətləri və s. Görürsünüz, diqqətlə eləsək, burada bir arxeologiya, sosial arxeologiya aparsaq, alt qatlara insək, görəcəyik ki, bənzər dəsti xətt var və bu daha çox erməni dəsti xəttini oxşuyur. Ona görə də mən düşünürəm ki, son günlərdə sosial şəbəkələrdə bir neçə məsələlərin şahidi olduq ki, bu da əslində hadisəyə ışıq tutmaq baxımından əhəmiyyətlidir. Məsələn, Arman Abuvyan adlı bir nəfər erməni ermənilərə müraciət edir ki, son günlərdə baş vermiş bu hadisə ilə əlaqədar, bu sevincli hadisə ilə əlaqədar mən hamınıza müraciət edirəm ki, bir qisminiz demək Çeçen adı ilə, bir qisminiz Azərbaycanlı adı ilə biri digərinizi təhqir edin. Azərbaycanlıların adından Çeçenləri, Çeçenlərin adından Azərbaycanlıları. Görürsünüzmü? Sosial şəbəkələrdə ermənilərin bu cür çağırışlar etmələri ya ondan xəbər verir ki, bu hadisə əvvəlcədən elə planlaşdırılmışdır. Rusiyadakı müəyyən anti-Azərbaycançı dairələrlə bir yerdə erməni lobbisinin birgə layihəsi idi. Ya da bu hadisə əgər öz-özünə baş veribsə, ki bu da mümkündür, bundan sonra həmin hadisəni öz lehlərinə istifadə etmək. Çünki bənzər hadisə Qazaxıstanda olmuşdu bir müddət öncə bilirsiniz və erməni mənşəli bir cinayətkar Qazaq vətəndaşına qarşı cinayət törətmişdi, eyni zamanda Qazaqların milli hisslərini təhqir etmişdi. Və burada onlar çox pis vəziyyətdə qalmışdılar. Görünür, bu hadisəni unutdurmaq üçün və bənzər hadisədən Azərbaycanın əleyhinə silah kimi istifadə etmək üçün belə bir layihə, belə bir təxribata əl atmış ola bilərlər. Ancaq məsələ ondadır ki, Çeçen xalqı öz millətini çox sevən xalqdır və öz millətini sevən xalq heç vaxt başqa xalqı təhqir eləmir. Çünki bilir ki, bunun da uyğun cavabı olacaqdır. Ona görə də bax, bu faktın özündə olması, mən düşünürəm ki, bax, bir daha bizə bu şübhələrlə hadisəyə diqqət yetirməmizə səbəb yaratmış olur. Hikmət müəllim, tarixə nəzər salsaq, Çeçenistan və Azərbaycan xalqlarını coğrafi yaxınlıqdan başqa nə birləşdirir və indiyə qədər bu tipli bir hadisələr olmuşdumu? Azərbaycan və Çeçen xalqını və bütövlükdə Şimali Qafqaz xalqlarını ilk növbədə mənəvi birlik birləşdirir, ortaq tarixi keçmiş birləşdirir. Çünki biz bilirik ki, Qafqaz dünyanın ən mürəkkəb regionlarından biridir və xüsusən Qafqazın kiçik xalqları, o cümlədən Çeçenlər, hər zaman mürəkkəb tarixi dövrlərdə Azərbaycana sığınıblar, Azərbaycan onları himayə edibdir. Səbəbinə toxunmadan, nə üçün baş verdiyinə toxunmadan biz bilirik ki, 90-cı illərin əvvəllərində bir Qafqaz müharibəsi, ən son Qafqaz müharibəsi deyək, bu müharibə baş verdi və bütün Şimali Qafqaz, bütün Dağıstan odlar olaraq içərisində yanırdı. Və bunun nəticələri nə oldu? Çeçen xalqının yenidən öz ölkəsindən pərən-pərən düşməsinə səbəb oldu və o həmən dövrdə Azərbaycana minlərlə Çeçen ailəsi gəldi. Onlar ailələrindən gəldilər, evlatlarından gəldilər, uşaqlarından gəldilər və yenə də o tarixi ənənəmizə uyğun olaraq biz onları himayə etdik, onları bəslədik və s. Çeçenlər bunu unutmurlar və biz də bilirik ki, əgər bugün Rusiya Federasiyasında yaşayan Azərbaycanların Çeçenlərlə dostluğu heç şübhəsiz ki, bizim də mənafəmizə xidmət edir, orada yaşayan Azərbaycanların da, oradakı olan bizim diasporamızın da lehinədir. Çünki onlar birgə əməkdaşlıq sayəsində daha yaxşı mövqələrə çata bilirlər və s. Bax, bu dostluq mən düşünürəm ki, qarşılıqlıdır və tarix boyda belə olubdur. Ona görə də təkcə Çeçenlərin yox, yenə deməyə istəyirəm, bütün Dağıstan xalqlarını Azərbaycan bu gün də himayə edir, onların çətin vaxtlarında həmişə onların yanında olubdur. Çox yaxşıdır ki, Şimali Qafqazda olan kiçik xalqların, respublikaların prezidentlərinin hamısı Azərbaycan prezidentinin onlara göstərdiyi diqqəti, qayğıyı yüksək qiymətləndirirlər və hər fürsətdə bunu qeyd edirlər. Əslində bu, biraz daha geniş mənada Rusiya-Azərbaycan münasibətlərinin tərkib hissəsidir. Çünki Rusiyanın cənub sərhədində deyil, digər ərazilərindəki regionlarda da Azərbaycan böyük layihələr həyata keçirir,
Bunun hamısı nəticə itibarilə Rusiya-Azərbaycan münasibətləri konteksti nəzərdən keçirilir və bu xeyirxah münasibətdir, qarşılıqlı tərəfdaşlığı və əməkdaşlığı təmin edən münasibətdir. Elə yeri gəlmişkən, Çeçenistan və Azərbaycan rəhbərliyi dərhal bu məsələyə reaksiya verdi. İstərdim bu haqda Azərbaycan-Rusiyadakı səfiri Polad Bülbüloğlunun açıqlamasını dinləyək, daha sonra söhbətimizə davam edərik. Hörmətli Prezidentimiz bu məsələyə vaxt ayırdı, özü də zəng elədi, bütün ətraflı məlumat yığdı, lazımlı göstərişləri verdi. Yəni, bu onu göstərir ki, yüksək səviyyədə bilirsiniz ki, Ramzan Qadırov bizim Prezidentə böyük qardaşım deyir. Təbii ki, Prezidentlərin arasında belə bir münasibət olanda, bax, bu günlər gəniz elə, mən bunların burada daimi nümayəndəsi ilə demək olar ki, hər gün 2 dəfə, 3 dəfə, zəngləşirik, danışırıq, sabah da görüşəcəyik. Təbii ki, bu münasibəti daha da yaxınlaşdırır. Və elə inanıram ki, buna baxmayaraq çox düzgün fikirdir ki, bu sınaqdan da bizim xalqlarımız daha bir-birinə böyük hörmətlə çıxacaqdır. Hikmət müəllim, sizcə bu hadisədən hansı dərsi çıxarmaq lazımdır? Çox doğru sual verirsiniz. Bu hadisə baş verdi. Və bəzən düşünürəm ki, bu siyasi antropologiya deyilən bir hadisə var. Yəni, xalqlar hansı vəziyyətdə necə davranırlar? Məsələn, Azərbaycan xalqı beynəlxalq münasibətlərdə ayrıcə fərd kimi çıxış edir. O cümlədən Çeçen xalqı, digər xalqlarla əlaqələrdə, münasibətlərdə bütün xalqı bir Çeçen olaraq qəbul edirlər. Yəni, bu xalqlar fərdləşir burada. Və onların davranışlarını müəyyənləşdirmək üçün o sosial antropologiya deyilən bir elm var. Bunu öyrənir ki, hansı şəraitdə, hansı xalq necə davranacaqdır. Mən düşünürəm ki, bunu öyrənmək üçün ilk növbədə ekstremal vəziyyət yaradırlar. Yəni, normal vəziyyətdə hər bir insan kimi, hər bir xalqla mədənə davrana bilir. Bəli. Amma ekstremal vəziyyətdə onun digər keyfiyyətləri, mentalitetdən doğan xarakteri üzə çıxır. Ona görə də mən düşünürəm ki, bax, yaradılmış, süni şəkildə yaradılmış bu ekstremal vəziyyətdə Azərbaycan xalqı və Çeçen xalqı sözün həqiqi mənasında soyuqqanlı davranmağı bacardı və bu hər iki xalqın nümayəndələrinin müdrik olmasının göstəricisidir. Hər iki xalqın müdrik olmasının göstəricisidir. Və xüsusən bayaq hörmətli səfirimiz çox gözəl buyurdu. Prezidentlər arasındakı münasibətlər, Çeçenistan Respublikasının prezidentinin Azərbaycan prezidentinə münasibəti, ona mənim böyük qardaşım deməsi və bütün məsələlərdə, iqtisadi məsələlərdə, humanitar məsələlərdə, sosial məsələlərdə və s. mənəvi məsələlərdə daim Azərbaycanın himayəsini hiss etməsi, mən düşünürəm ki, əlbəttə ki, bu da çox böyük rol oynadı əslində yaradılmağa cəhd olunan və milli münaqişə rəngi verilməyə çalışılan bu hadisənin baş tutmamasında, o cür təqdim olunmamasında. Ancaq nə etməliyik? Çox düzgün sual buyurursunuz. Bu birinci təxribat deyildi. Və bu sonuncu təxribatda olmayacaqdır. Bax, bundan sonra mən düşünürəm ki, əslində bizim ayrılmağımız baxımından, bundan sonraki bənzər hadisələrdə hazır olmağımız baxımından bu çox maraqlı bir hadisə oldu və biz bundan nəticələr çıxartmalıyıq ki, gələcəkdə bu cür hallar baş verməsin. Təşəkkür edirəm. Çox sağ olun maraqlı fikirlərinizə görə. Xatırladaq ki, qonağımız millət vəkili politoloq Hikmət Baboğlu idi. Biz Rusiyada Azərbaycanlılarla Çeçenlər arasında baş vermiş insident ətrafındakı vəziyyət barədə danışırdıq.